Mətbəxin dizaynında yuxarı qapaqlar ağ parlaq, aşağılar antrasit mat olaraq istədi müştəri. Burada iki çəkəcək istədiyinə görə biri böyük çəkəcəkdir. O yüzden biz bunun çəkəcəyini tandem boksla işlədik. Yəni Kel firmasının altdan bağlanan yükə dözsün. Yəni burada moykadır. Burada pasta, paraşok, şampun qoyulmaq üçündür. Burası standart aspiratorun yeridir. Buralar polkalardır. Belə bir şey də var. Biz qapıların altından, yəni basaç qoyulmasın, həm daha dözümlü olsun deyənə altından 8 milli 1 santı çıxıntı qoyuruq. Yəni qapıları altdan rahat açmaq olsun. Burada qabyan olacaq, yerini saxlamışıq. Bu dəzgaha vurulan materialdan sinəliyə də vurmuşuq. Yəni eynisindən. Burada dərəcəyə kəsilib. Bunlar ustamızın əl işidir. Şakir usta.